Avroviziya təmsilçimiz müğənni Səmra Rəhimli yeni fotosu ilə diqqət çəkir. Biqaz Ölkə Azı istinadən bildirir ki, müğənni yeni albumu üçün çəkilən fotoları Instagram səhifəsində sərgiləyib. Göz albumumun tragiklərini sizə təqdim etmək üçün səbirsizlənirəm. Yerin altını üstə çevirəcək bandamla o paylaşımını şərh edib. İfaçının alnında göz şəkli olan görüntüsü izləyicilər tərəfindən bir mənalı qarşılanmayıb. Onlar Səmranı bu görünüşünə görə tənqid ediblər. Sözü gedən fotonu təqdim edirik.